Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Bugün sizə Varovskidə yerləşən çox gözəl binadan və çox gözəl təmirli bir iki otaqlı mənzil təqdim etmək istəyirəm. Mənzilimiz Azadlıq metrosuna çox yaxın məsafədə yerləşir. Mənzilimizin ümumi sahəsi 110 kvadratdır. İlkin olaraq sizi mənzillə tanış etmək istəyirəm. Daha sonra isə qiymət haqqında sizə məlumat verəcəm. Bu isə mənzilimizin girişidir. Baxın, belə gözəl, çox bahalı bir qapısı var mənzilin girişində. Və girişdən ümumi olaraq bizi belə bir hol qarşılayır. Holun bu hissəsində hamamımız yerləşir. Bu hissədə sanitar qovşaqdır. Nəsə gəlin baxaq. Mənzilin bütün avadanlıqları, aksesuarları bahalı materiallardan seçilib. Mənzilimiz əşyalı satılır. Və mənzilin ümumi sahəsi 110 kvadrat metrdir. Yerlər gördüyünüz kimi formada. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz bütün əşyalar qalacaq. Belə bahalı bir lüstrümüz var. Mənzilin suyu, qazı, işığı daimidir. Kupçası var. Və mənzilimiz radno 2 otağıdır. Proyektində heç bir dəyişiklik edilməyib. Gördüyünüz bütün bu əşyalar mənzildə qalacaq. Və bu formada satışa çıxarılır mənzilimiz. Bu hissədə mənzilimizin mətbəxi var. Bütün mətbəx avadanlıqları yığılıb yerindədir. Mənzildən yalnız gördüyünüz bu soyucu və paltaryan çıxarılacaq. Mənzilimizin mətbəxindən balkona çıxışımız var. Belə geniş, gözəl, işıqlı bir balkonumuz var. Balkonumuz da belə şüşələ yığılıb və mənzilimizin önü açıqdır. Mənzil 18 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bu isə mənzilimizin yataq otağıdır. Yataq otağımız da kifayət qədər genişdir. İndi burada çoxlu əşyalar var. Təbii ki, əşyalar azalda bilərsiniz. Hər otaqda demək olar ki, televizor var. Mənzilimizin istiməsi kombi sistemidir. Və mənzilin yataq otağından da gördüyünüz mətbəxtən keçid etdiyimiz balkona çıxışı var. Və bir daha qeyd etmək istəyirəm ki, mənzilimiz 18 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 110 kvadratdır və radno 2 otaqdır. Mənzilimiz əşyalı şəkildə satışa çıxarılır. Mənzilin ümumi sahəsi 110 kvadrat. Gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Mənzilin qazı, suyu, işığı daimidir. Mənzilin ilkin satış qiyməti 175 min manatdır. Təbii ki, real alıcıya razılaşma olacaq. Bəli, izləyicilər, bugünkü mənzilimiz haqqında bu qədər. Əgər sizin də satışda olan mənziliniz varsa, bizimlə qeyd olunan nömrələrlə əlaqə saxlayıb, qısa müddətdə satışını təmin edə bilərsiniz. Sağ olun, növbəti mənzillərdə görüşənədək.